bizim bugünkü verişimizin iştirakçıları səs versinlər. Biri də diqqətlə baxın ekrana. Deməli girirsiniz bizim kanala, Azərfilm kanalına. Burada yuxarıda bölmələr var. Home, videos, shows, live, podcast, playlist və community. Bu community bölməsi ki var, fikir verin. Baxın, burada deməli home səhifəsidir. Bunun yanında, dostlar, bir də böyüdüm deyəsən, yaxşı görürsənsin. Gəlirsiniz, deməli, community bölməsinə. Community-ni vuranda görün, nə açılır? Community-ni vuranda belə bir səs verməni görəcəksiniz. Kimi prezident görmək istəyirsiniz? Burada biz, dostlar, 4 nəfərin namizətini qoyuruq ki, real namizəti verən insanlardan söhbət gedir. İlham Əliyev, Ərəstur Oruçlu, biraz da barazalaşdırmamızı belə görəsiniz. Fazıl Mustafa,